Milli Məclisin sədri Oqta Əsədovun başçılığı ilə Parlament nümayəndə heyəti 24-də Koreyaya səfər edəcək. Rəsmi səfər zamanı Oqta Əsədov Koreyanın baş naziri və Milli Assambleyanın spikeri ilə görüşərək parlamentlər arası münasibətlərin inkişafı ilə bağlı müzakirələr aparacaq. Milli Məclisin sədri Seulda keçiriləcək Avrasiya ölkələri parlament sədrlərinin 2-ci müşavirəsində də iştirak edəcək. Burada ən əsas, yəni başlıca müşaverənin başlıca mövzusu Avrasiya regionunda ümumi rifah, yəni birgə rifah naminə parlamentlər arası əməkdaşlığın təşviqi mövzusudur. Bu mövzu ətrafında orada iştirak edən demək olar ki, əksər ölkələrin spikerləri çıxış edəcək, müzakirələr aparacaq və bu müzakirələrdə təbii ki, nümayəndə heyətlər də iştirak eləyəcəklər. Milli Məclisin sədri cənab Oktay Əsədov da həmin müşavirədə çıxışı gözlənilir və Azərbaycan parlament nümayəndə heyəti də orada qaldırılan məsələlərə öz fikrini, öz münasibətini bildirəcək. Və bu tədbirin, yəni bu müzakirələrin yekunu olaraq Seul bəyanatı qəbul olunacaq.